Bismillah. Bismillahirrahmanirrahim. Elhamdülillah ve salatu ve selamu ala Resulillah. Amma ba'd. Birinci Allah Teala'ya çoklu şükürler olsun. Allah'ın nimetlerine göre. Ve sonra Allah Teala bize xeyir qapıları açıb ve hidayet kapısı ve doğru yolu yöneltib. Bunlar hamısı nimetlerdir. Allah Teala'nın nimetlerini sayısından kurtarmaz. Ve ona göre de bugün danışmak istediğim mevzu doğru yola yönelmek ve doğru yoldan sabit kalmak. Ve bu doğru yola istiqametlənmək insana xeyir gətirir, hem bu dünyada hem ahirette. İnnellezîne qâlû rabbunallâhu thumme istaqâmû felâ xawfun aleyhim ve lâ hum yahzanûn. O kəslər ki, Rabbimiz Allah'tır deyirlər, yani iman gətirənlər və doğru yola yönelərlər, onlar heç bir qorxu yoxdur onlar üçün və onlar kədərlənməzlər. Ulaika ashabul cenneti halidine fiha cezaan bima kanu ya'malun. Onlar yani ettikleri əməllərə görə, iman gətirdiklərə, doğru yolu yönəldiklərə görə cənnət əhlidirlər və orada əbədi qalacaqlar. Və gördüyünüz kimi istiqamətlənmək, doğru yolda olmaq böyük nemətdir. Və bunun səbəbləri var. İnsanın yani doğru yolda olmasının, doğru yola gəlməsi. Gərək insan birinci Allah'tan qorxsun, yani çalışsın. Ebu Bekir radiyallahu anh ne deyir? İnnellezine qalu rabbunallahu thumme istaqamu. Yani bu ayetin mənasında odur ki, humullezine lem yüşriku billahi şey'a. Yani onlar doğru yola yönelənlər kimlərdir? O kəslərdir ki, hiçbir şeyi Allah'a şərik koşmazlar. İbn Abbas radiyallahu anhu deyir ki, onlar nədir? Kimlərdir? Şəhadət deyərlər. Yəni ki, Allah'tan başqa ibadətə layiq olan bir məbud yoxdur deyən kəslərdir. Və həmçinin bilirsiniz ki, İbn Abbas yenə də buyur ki, fərz namazların, fərzləri yerinə yetirənlər, sonra o dini Allah'a nədir xalis edənlər, yəni xalis insanlar. Ona görə də çalışmaq lazımdır ki, istiqaməti doğru olasan ki, sən hak yolda olasan. Yəni əyri yol, yəni orada əsas yol, məsələ odur ki, yollar çoxdur. Yollar çoxdur, sən doğru yolda olmalısan və onun üçün də tam zahiri və batin də əsas məsələdir. Məsələn, bugün görürsən ki, hər hansı bir məsələdə, elmi işlə, adam savadlıdır. Amma görürsən ki, etibar eləmirsən, problemdir. Çünki insanın qəlbi doğru yolda olanda, doğru düzgün olanda, onda onun elmi də faydalı olur. Həm özünə, həm də başqalarına. Və həmçinin doğru düzgün əhdində, sadiqliyində həmşə düzgün olmalıdır. Birinci oldu ki, insan bilməlidir ki, doğru yol Allah Taala'nın sənə verdiyi bir nemətdir. Sən verdiyi bir nemətdir, ilahi bir nemətdir və ona görə nədir? Sən buna görə şükür eləməlisən və buna diqqət eləməlisən. وَلَوْ أَنَّهُمْ فَعَلُوا مَا يُوعَظُونَ بِهِ لَكَانَ خَيْرًا لَهُ وَأَشَدُّ تَثْبِيتًا وَإِذَا لَآتَيْنَاهُمْ مِنْ لَدُنَّا أَجْرًا عَظِيمًا وَلَهَدَيْنَاهُمْ صِرَاطًا مُسْتَقِيمًا. Eğer diyorlar ki, əmr olanlar yerine getirsələr, bu onlar için daha sabit kalmalar için daha xeyirlidir. Daha xeyirlidir ve sabit kalarlar. Ve onlar deyir, buna verdiklərimizi yani etsələr biz onlara çoxlu mükafat verərik və o doğru yolumuza yönəltərik. Gördüyünüz kimi, yani onlar əməl edərsə, yani iman gətirənlər əməl edərlərsə, çalışarlarsa və onlar nə edərlər? Doğru yola yönələr. Əmmələzina əmənu billahi və aqtasamu bihi fəsəyudxilhum fi rahmetin minhu və fadlin və yehdihim ileyhi sıratan mustaqima. Yəni kim Allah'a iman gətirərsə, Allah'tan möhkəm yapışarsa, dinindən möhkəm yapışarsa, Allah Teala onu Allah'ın rəhmətindən daxil olarlar və Allah Teala'dan mükafatlar alarlar. Yəni Allah'ın lütfu olarlar o kəslərə. Və həmçinin Allah Subhanahu Teala buyurur ki, Vallahu yad'u ila daris salami ve yehdi men yeşâ'u ila sıratı mustaqim. Allah Subhanahu Teala sizi cənnətə dəvət edir. Doğru yola yönəldir.
və həmçinin vəllədiyinə kəzzəbu bi ayətinə summun bukmun fi zulümati mən yeşəilləhu yudlilhu və mən yeşə yec'alhu alə sırat-ı müstəqim. Bu kəslər ki, ayətlərimizi yalan sayırlar, onlar qaranlıqda zülmət içində lal və kardırlar. Allah kimi istəsə doğru yola yönəltir, yəni zəlalətə yönəltir, kimi istəsə və kimi istəsə doğru yola yönəltir. Vallahu yehdi men yeşâ'u ilâ sırat-ı müstəqim. Allah kimi istəsə doğru yola yönəltir. İn huve illa zikrun lil alemin. Limen şâ'a minkum en yestaqim. Ve ma teşâ'una illa en yeşâ'allah Rabbul alemin. Deməli, buyur ki, bu deyir, alemlərə olan bir zikirdir. Kimlər üçün? Limen şâ'a minkum en yestaqim. O şəxslərdən ki, doğru yola yönəlmək üçün, yəni, xatırlamadır bunlar. Allah'ın istədiyi olmadıqda siz istəyə bilməzsiniz. Yəni, ona görə də fikir verin. Limən şəə minkum ən yəstəqim. Yəni, kim istəyirsə, yəni, sən də istəməlisən. Və bu da nədir? Sonra Allah s.ə.v. deyir ki, yəni, siz istəyə bilməzsiniz Allah'ın istəyi olmadıqda. Yəni, hər bir şey yəni, Allah'ın nəzərindədir. Yəni, sən istəsən belə də, yəni, o deməkdir ki, Allah'ın xəbəri yoxdur və yaxud da Allah Taala'dan icazəsiz olur və yaxud da Allah istəməsə və yaxud da yox, Allah Taala'dır, hər bir şeyi nəzər edir. Hər bir şey onun izinləndir. Hər bir şey. Düzdür, sənə indi seçim verib, ağıl verib, bunlar da öz yerində. Ona görə də ən mühüm, yəni doğru yola yönəlmək nədir? Doğru yönəlmək odur ki, Allah Taala'dan verən bir nemət. Əgər sənə bu nemət verilibsə, çalış Allah'tan qorxasan, o neməti itirməyəsən. Və əlbəttə ki, bunlara müəyyən səbəblər var, doğru yola yönəlmək. Və Resulullah sallallahu aleyhi və səlləmin ən çox etdiyi dua nə idi? Ya muqalləbəl qulub, səbbit qalbi alə dini. Ey qəlbləri çevirən, qəlbimi dinindən sabit elə. Və ən çox Resulullah sallallahu aleyhi ve sellem etdiyi duadır. Və Resulullah sallallahu aleyhi ve sellem edir o duanı. Və həmçinin Ümmü Səlmə radiyallahu anhudan buyurur ki, dedim ki, ya Resulullah, insanın qəlbi də çevrilirmi? Dedi ki, Bəni Adəmin bütün yəni, məxluqatı olan, Bəni Adəm, məxluqat olan Bəni Adəm, qəlbləri Allah'ın iki barmağı arasında istədiyi kimi çevirir. Ya Resulullah sallallahu aleyhi ve sellem bunu həm görürsə dua deyir, bunu bilir ki, çevriləmir. Heç kəs bilmir ki, onun qəlbinin nədir olacaq. Ona görə də, yəni bu Allah Taala'nın sənə verdiyi nədir, nemətdir, bəxş etdiyi bir nemətdir, hidayət, yəni və bilməlisən ki, bu Allah'tan gəlir. Və Allah'tan gəlirsə, sən nə etməlisən? Sən çalışmalısan, dua eləməlisən, sən yaxşı əməllər görməlisən, xeyir işlər görməlisən ki, o qapı sənin üçün açılsın. Və həmçinin ihdina sıratal müstəqim sıratal ləzinə ən'amtə aleyhim qayril məğdub aleyhim və ləzzallin. Bunu bilirsiniz, hər bir gündə 17 dəfə, yəni fərzlərdə oxunur. Fərz namazlarında 17 dəfə oxunur. Yəni bizi doğru yola yönəlt və o kəslərin ki, yoluna yönəltmə ki, o kəslərə qəzəbin olub və onlar zəlalətə düşürlər. Onlar kimlərdir? Yahudilərdir və xristiyanlardır. Yahudilər bilib əməl eləmirdilər, onlar bilirdilər, amma xristiyanlar bilməyərək əməl eləyirdilər. Və ona görə də, deməli, hər Fatihə surəsi, insan oxuyur, hər yerdə oxuyurlar. Amma bir dəfə baxmır ki, bu ehdinə sıratal müstəqim, sıratal ləzinə ən'amtə aleyhim, qayril məğdub aleyhim və ləzzallin deyirsən, nədir? Sən Allaha dua edirsən, həm də dua kimi gedir bu, ehdinə sıratal müstəqim deyəndə, həm də dua kimi gedir ki, sən həqiqətən də Allahdan nədir? İstəyirsən. Və həmçinin, əlbəttə ki, doğru yolda sabit qalmaq üçün, doğru yola yönəlmək üçün Peyğəmbər sallallahu əleyhi və səlləm yolunu getməlisən, sahabələrin yolunu getməlisən və sələflərin yolunu getməlisən ki, onlar o şərtlərdir ki, Quran-ı Kərimin, yəni Allah Taala'nın vəhyi nazil olanda onlar onu görürdülər, bilirdilər, dərk edirdilər, başa düşürdülər ki, nəyə görə gəlib və onlardan sonra gələnlər və onlardan sonra gələnlər. Və həmçinin insanda qəlb istiqamətlənməlidir. Birinci başlayan yer qəlbdir. Qəlb düzələrsə, islah olarsa, doğru yola yönələrsə, bədən də düzələcək. Yəni bədən artıq bu hərəkətləri eləyir. La yəstəqimu imanu abdin hatta yəstəqimə qalbuhu. Deyir, kulun imanı düz olmadıqca, qəlbi düz olmadıqca, imanı düz olmaz. Yəni, bax, görürsən ki, məsələn, bu günləri zahirən görürsən, nələr eləyir? Nəyə görə? Çünki qəlbi birinci insan düzəlməlidir, islah olmalıdır. Və ondan sonra nədir? Onun
nədir, imanı da nədir, düzəldir. Ona görə çalışmaq lazımdır. Yəni, qəlbin təmizlənməsi, qəlbin istiqamətlənməsi üçün çalışmaq lazımdır. Və həmçinin Resulullah sallallahu aleyhi ve sellem hədisini bilirsiniz ki, yəni, bədəndə bir üzv var ki, o xəstə olarsa, xarab olarsa, bütün cəsədi fəsad edir, xarab edir. O da nədir? Qəlbdir. Yəni, qəlbin xarab olması, nədir, bədənin də xarab olmasıdır. Və ona görə də çalışmaq lazımdır ki, qəlb birinci düzəlsin. Ona görə bayaq dediyimiz kimi, görürsən adam oxuyub, savadlıdır, istəyir dini, istəyir dünyəvi. Amma ki, xarabdır. Etibarləmir. Adam istəyir dindar olsun, istəyir həkim olsun, istəyir müəllim olsun, istəyir vəzifədə işçin olsun və s. Hər hansı bir peşə sahibi olsun, fərqi yoxdur. Amma görürsən ki, hansı ki, o düzgün yoldadır, doğru yoldadır, Allah qorxusu var, Allah sevgisi var, hesabı bilir, görürsən o əxlaqı da gözəldir, işi də gözəldir, amma olmayanda nə qədər ki, savadı var, amma ki, etibar yoxdur. Ona görə də çalışmaq lazımdır ki, insanın qəlbi nədir? Və həmçinin çalışmaq lazımdır, yəni doğru yolsun, əməlləri, dedikləri və niyyətini sahih edəyəsən. Bu da mühüm şeylərdən biridir. İnsanın əməlləri də düz olmalıdır. Və həmçinin dedikləri də və həmçinin niyyəti də düz olmalıdır. Məlihə bəyəxki hədisdə nə tərdidir? Dedi ki, qəlbi düzəlmədikdə imanı düzəlməz, qəlbi düzəlmədikdə, dili düzəlmədikdə qəlbi düzəlməz. İnsan danışanda da yəni, düz danışmalısan, yəni, doğru olmalı. Sənin zikirlərlə doğru, həmişə yəni, xeyir olmalı sənin dilində. Və o da böyük fayda verir insana. Deməli, həmçinin nədir? İxlaslı olmaq. İxlaslı olmaq nədir? İnsanın doğru yolunda qalmasına, doğru yoluna düzəlməsinə səbəb olur. Və əlbəttə ki, Allahdan kömək istəməklə. İyyəkə na'budu və iyyəkə nəstə'in. Biz sənə yalnız ibadət edirik və yalnız səndən kömək istəyirik. Fa'budu və təvəkkəl aleyh. Deməli, Allaha ibadət elə və ona təvəkkül elə. Və həmçinin, deməli, insan əməlinə arxayın olmamalıdır. Yəni, mən ibadət edirəm, oruç tuturam, namaz qılıram, daha mən cənnətə gedəcəm. Ya da ki, bir yavaş-yavaş artıq doğru yolda hazır. Və yaxud da mən başqalarından üstün görməyə özü, həm də nədir, əməllərə nədir, fikir verirsən ki, görürsən ki, artıq sənə təkəbbürlü gəlir və səni məhv eləyir, nədir, doğru yoldan atırsan və doğru yolda sabit qalmaq üçün, doğru yolda olmaq üçün, bax, bunlara əməl etmək lazımdır. Onlardan da həmçinin hansıdır, şübhələrə və şəhvətlərə uymaq. İnsanı azdıran şeylərdən birisi şübhədir. Şübhə hər bir insana girə bilər, xüsusən də indiki vaxtda bütün internet işi, biz görürsünüz ki, şübhə əhli xeyr əhlindən daha çoxdur və insanların azmasına, fikirlərin dəyişməsinə, dindən dönməsinə və əxlaqdan dönməsinə, ailə dəyərlərindən dönməsinə, böyük kişidən dönməsinə, öz milli dəyərlərindən dönməsinə səbəb nədir? Həmçinin, bax, bu şübhələrdir, yayırlar, insanların beynini xarab edirlər və təsir edir və bir də ki, şəhvətlər. Şəhvətlər də hər cürədir. Bilirsiniz, şəhvət çox şey edilir, dünya sevməkdə, var dövlət sevməkdə. Bunlar hamısı yeməkdir və s. Nədir? Bunlar hamısı nədir? Şəhvətdir. Və ona görə də insanın azmasına səbəb olur. وَأَنَّ هَذَا صِرَاطِ مُسْتَقِيمًا فَاتَّبِعُوهُ وَلَا تَتَّبِعُوا السُّبُلَ فَتَفَرَّقَ بِكُمْ عَنْ سَبِيلِهِ. Deməli, bu deyir, mənim doğru yolumdur və bu yolu doğru müstəqim, yəni doğru yolum, düzgün yolumdur və bu yolu gedin və başqa yollara dönməyin. O sizi nədir? Parçalayar və sizi azdırar. Ona görə də doğru yolda olmaq lazımdır. Və Allah'tan bir dənə doğru yolu var. Və şeytan aladır, insanlar istəyir ki, hansısa bir xeyrə tez, qısa yoldan çatsın. Amma hər bir yerdə də oturub, hər bir yolda da oturub, nədir? Şeytan dəvət edir. Ona görə də o doğru yoldan azmamaq üçün, doğru yolda sabit qalmaq üçün nə etməlisən? Buna əməl etməlisən. Və həmçinin elmi bayaq dediyimiz kimi qayril məğdubi aleyhim vələd-dallin, yəni elmi öyrənib tərk etmək olmaz. Öyrənmək lazımdır, əməl etmək lazımdır. Və bir də bilmədən nəyə gəldi əməl etmək olmaz. Və o da insanın doğru yolda azmasına, doğru yolda olmamasına səbəb olur. Və ona görə də çalışmaq lazım ki, yəni bunlara, bu dediklərimizlə əməl edəsən və doğru yolda sabit qalasan və azmaqdan qorunasan. Amma bu Allah Subhanahu taala bizə nemətdir. Bizə Allah taala bayaq dediyimiz kimi yuxarıda qeyd elədik ki, Allah taala insana hidayət verir, doğru yola yönəldir.
Allah Teala bu neməti bizə verib. Elhamdülillah. Və Allah Teala minnətidir bu bizim üzərimizdə. Və sən nə etməlisən, onu qoruyub saxlamalısan. İndi bəziləri mən qeyd elədim burada ki, insan sabit qalmaq üçün, doğru yolda olmaq üçün, doğru yolu bilməsi üçün ki, o doğru yoldadır, yoxsa yox. Bunlar bəziləridir. Allah Teala bizi doğru yolda sabit eləsin sona kimi. Allah Teala xalqımıza, qohum əqrəbamıza hidayət versin. Allah Teala qəlblərimizi açsın. Allah Teala qəlblərimizə iman nuru doldursun. Və Allah Teala xəstələrimizə kömək olsun. Allah Teala çətinlikdə olan müsəlmanlara kömək olsun. Allah Teala əsgərlərimizi qorusun, hərbiçilərimizi qorusun. Allah Teala bütün müsəlmanlara kömək olsun. Allah Teala bizi gecə gündüz əmin-amanlığımızı qoruyan balalarımızı qorusun. Və Allah Teala ölkəmizi, ölkə başçımızı qorusun, onu xeyir üzərində etsin, sağlam etsin, onun bütün görüşlərin uğurlu, xeyirli etsin, düşmənləri qarşısında diz çöktürsün. Allah Teala onun haqqını cəzisi etsin, haqq üzərində sabit etsin. Və Allah Teala bizim ruzimizi bol, bərəkətli, halal, rahat etsin. Allah Teala bizim bilə-bilə etdiyimiz, bilməyib etdiyimiz günahlarımızı bağışlasın. Allah Teala bütün müsəlmanlara kömək olsun. Subhanəkallahumma bihamdik. Nəşhədən la ilahə illə əntə nəstəğfiruke və nətubu ileyk. Allah razı olsun.